Türkiyədə təhsil alan Azərbaycanlı tələbələrin vətənə quru sərhədlə keçməsinə icazə verilib. Bu barədə Azərbaycanın Türkiyədəki səfirliyindən bildirilib. Türkiyədə 2-ci semestrdə təhsili distan qaydada həyata keçirilməsi ilə bağlı qəbul edilən qərar səbəbindən hazırda həmin ölkədə subbakalavr, bakalavr, magistratura, doktorantura və rezidenturada təhsil alan Azərbaycan vətəndaşları və onların 1-ci dərəcəli ailə üzvlərinin tələbə bileti təqdim edilməklə zəruri icazə olmadan mayın 31-inədək quru sərhədləri vasitəsilə Azərbaycana daxil olmalarına icazə verilib. DEA diplomatik nümayəndəliyin Türkiyədə təhsil alan tələbələrə müraciətində qeyd olunub.